Dövlət İmtahan Mərkəzi bugün növbəti imtahanları keçirib. Bakı, Naxçıvan, Gəncə, Şəki, Bərdə, Sabirabad və Lənkəran rayonlarında təşkil olunan bugünkü imtahanlarda 17.012 abituriyent iştirak edib. İmtahan təşkil olunan Binəqədi rayonu 135 nömrəli məktəb binasında 248 imtahan iştirakçı qeydiyyatdan keçib ki, onlardan 133 nəfər imtahanda iştirak edib. İmtahanlar pandemiya şəraitinə uyğun təşkil edilib və bu müddət ərzində imtahan iştirakçıları tibbi maskalardan istifadə ediblər. 115 nəfər üzrlü səbəblərlə imtahana gəlməyib. Buraxılış rejimi zamanı bütün iştirakçılar bədən temperaturu yoxlanılıb və bütün zəruri tibbi qaydalara əməl olunaraq imtahana buraxılıb. Ben hal-hazırda bizdə 1 saatlıq, 2 saatlıq və 3 saatlıq imtahanlar davam edir. Keçirilən bu imtahanlarda 1, 2 və 3 saatlıq imtahan müddəti müəyyən olunub. 1 saat imtahan verən abituriyentlər qəbul imtahanlarında buraxılış imtahanlarından fərqli olaraq, yəni buraxılış imtahanlarında verdiyi xarici dildən fərqli olaraq başqa dildə imtahan vermək istəyənlər üçün 2 saatlik imtihanlarda tədris dili Azərbaycan, Rus ve Gürcü dillerinden farklı olan ümumi təhsil müəssisələrinin şagirdleri iştirak edir. 3 saatlik imtihan müddəti isə 11-li təhsil bazası üzrə kollecilere imtihan verenler, əvvəlkilərin məzunlarının qəbul imtihanlarının birinci mərhələsi ve aprel ayında üzürlü səbəblərdən imtihanlarda iştirak edə bilməyən abituriyentlər üçün təşkil olunub. İmtahanlarda fiziki məhdudiyyətli abituriyentlər də iştirak edib. Onların rahat şəkildə imtahan verməsi üçün imtahan binalarında xüsusi dallar ayrılıb. Gözdən əlillər üçün fərdi nəzarətçilər təyin edilib. Həmçinin eşitmə əngəlli şagirdlər üçün onların dinləmə ilə bağlı məhdudiyyətləri nəzərə alınaraq xüsusi test kitabçaları hazırlanıb. Rahim Əkramoğlu, İbrahim Orucov, Space Xəbər.